Azərbaycanın artan gücü, regionda lider ölkə olması, Türkiyə ilə birlikdə hərəkət etməsi artıq bir çox dövlətləri, müxtəlif qüvvələri və qurumları narahat edir. Beləliklə, onlar öz təbliğat maşınlarını, imsarlarını total formada Azərbaycanın üzərinə salmağa çalışırlar. FETÖ qruplaşması yenə də fəaliyyətdədir. Hələ də bu və ya digər formada həm Türkiyənin, həm Azərbaycanın işlərinə qarışmağa, müxtəlif təxribatlar törətməyə cəhd edir. Xüsusən də son zamanlar Azərbaycandan olan imsarlarını ölkəmizdə dövriyyəyə buraxır. Bu insanlara maliyyə ayrılması, müxtəlif dəstəklərin verilməsi ilə Azərbaycan əleyhinə təbliğata yönəldilməsi, onların da dövləti sarsıtmağa cəhdlərini və s. hərəkətlərini görürük. Qubad İbadoğlu, belə deyək, dırnaqarası professor, Azərbaycana gələndə FETÖ ilə əlaqələri üzə çıxdı. Nəticədə onunla bərabər Fazil Qasımov və digərləri də ifşa olundular. Təbii ki, hüquq mühafizə orqanları istintaq bütün bu məsələləri dərin araşdıracaq və bu işə hüquqi qiymət veriləcək. Bu sözləri Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü deputat Vüqar İskəndərov deyib. Həmçinin Fazil Qasımovun saxlanılaraq ölkəyə gətirilməsindən sonra prosesin daha dərin və təhlükəli istiqamətləri də ortaya çıxıb. Türkiyədə fəaliyyət göstərən iş adamı Mübariz Məlsimovun çirkli fəaliyyətlərinin yeni detalları məlum olub. Xüsusilə də onun anti-Azərbaycan ünsürlərə maliyyə dəstəyi konkret etiraflarla ortadadır.